Hoş gördük hər kəsi, dəyərli izləyicilər. Bu günləri mən sizlərə avtomobil radiosunun koda düşərkən necə açmağı göstərəcəm. Deməli, radio magnetofon, deməli Mercedes-Benz markalı 190 modellərində, 124 kuzalarda gələn magnetofondur. Deməli, gördüyünüz kimi koda düşüb. Bu koda düşərsə nə etmək lazımdır, necə açmaq lazımdır bu kodu? Kodu açmaq üçün öncədən deməli internetdə gördüyünüz kimi belə bir adres sayt var. Radio kodları açmaq üçün radiokod.lt. Bura giririk. Sayta girəndən sonra sol tərəfdə gördüyünüz kimi bütün avtomobillər üçün radio kodlarının açılması var. Hansı avtomobil üçün açmaq istəyirsinizsə də biz buradan gəlirik. Seçirik Mercedes. Mercedes-də gördüyünüz kimi bir dənə block but, B hərfi ilə gəlir. B hərfini seçirik. B hərfini seçəndən sonra gördüyünüz kimi burada view as list var. Bir də gördüyünüz kimi burada yazılarla var. Siz girərkən sayta ola bilsin ki yazı ilə açılsın. Burada heç nə görsənmir. Burada view as gallery seçirsiniz. Gördüyünüz kimi burada view as gallery-də view as list bu hansı ki adla olandır. Burada view as gallery açıldı. Yəni ki şəkillərlə olan hissə açıldı. Biz burada deməli nə edirik? Öncə öz radiomuza baxırıq. Gördüyünüz kimi kod yazılır. Magnetofon formasına baxırıq. Magnetofon bizdə disklədir və neçə düyməsi var və şəklini burada tutuşdururuq və aşağıya doğru axtarırıq. Disklə olan magnetofon radionu axtarırıq. Öz radiomuzu hansı ki kodunu açacağıq. Sizdə ola bilsin başqa cür olsun. Gördüyünüz kimi bizim radiomuz budur. Üstünə basırıq, tıklayırıq üstünə. Gördüyünüz kimi açıldı şəkli. Gəl indi tutuşduraq, görək eynidirmi? Disklədir. Gördüyümüz kimi eyni radiodur. İndi kodu açmaq üçün biz nə edirik? Burada gördüyünüz kimi burada get kodu var. Yəni ki kodu açmaq üçün bura tıklayırıq. Gördüyünüz kimi burada belə bir hissə açıldı. Name Mercedes, model Benz CD, yəni ki disklədir. Enter serial number. Serial nömrəsini bura yazın. Burada deməli mışla bura gətirəndə, mışı bura gətirəndə gördüyünüz kimi belə bir şey yazır. Necə yazmaq lazımdır kodu? Burada primerini göstərir ki, yəni bu formada yazmaq lazımdır. Radionu arxa tərəfinə çevirsək görərik ki, burada serial number O yazılıbdır. Burada yəni ki bu radionun öz serial nömrəsidir. Hansı ki hər radioda öz serial nömrəsi olur. Gördüyünüz kimi bu radioda bu serial nömrədir. Ola bilsin sizdə başqa tərəfdə olsun, yan tərəfdə də ola bilər. Arxa tərəfində də ola bilər, kağızın üstündə yazıla bilər. Deməli serial nömrəni buradan yazırıq, deməli deməli bu serial nömrəni biz yazırıq bura. 22 90 serial nömrəni yazırıq bura. Deməli serial nömrəmizi orada radionun arxasındakı serial nömrəni yazırıq bura. 22 97 V 10 57 673. Gördüyünüz kimi belə bir qalışqa gəldi. Yəni ki yaşıl. Yaşıl o deməkdir ki düzgündür. Axtarırıq. Search. Gördüyünüz kimi kod 53646. Və radioda kodu yığırıq. Digər radiolarda başqa cür kod yığmaq olar. Digər radiolarda məsəl üçün nəyə görə deyirəm? Elə radio var ki, 1 ilə rəqəmi burada bastıqca rəqəm dəyişir. Amma gördüyünüz kimi burada 1-i bastıqca 1 olur. İkinci dəfə basanda ikinci 1 yazılır.
Siz nəzər yetirin, bu radioda deməli bu belədir. Söndürük, yenidən yandırırıq. Gördüyünüz kimi wait gəldi, yəni ki səhv yığdıq 2 dəfə. Əgər 3 dəfə səhv yığarsınızsa, bura wait, yəni gözləyin deməkdir. Bu harasa da birinci dəfə səhv yığanda 30 dəqiqə gözləmək lazımdır. İkinci dəfə səhv yığanda 1 saat gözləmək lazımdır. Onu da bilin ki, yəni ki mikrofon açıq vəziyyətdə olmalıdır. Yəni açıq vəziyyətdə olmasa bu wait saniyələri yetmir. Yəni mikrofonun içində, radionun içində SRAM var, prosesor var, hansı ki EEPROM yaddaşı var. O yaddaşda yazır, vaxt gedir. Əgər açıq olarsa da bu yazı gedər. Açıq olmasa da yazı getməz. İndi biz gözləyək, görək 30 saniyə bitsin. Üzr istəyirəm. 30 dəqiqə, yarım saat yəni bitsin. Yarım saatdan sonra yenə kod gələcək. Ondan sonra biz kodumuzu yığıb radionu açacağıq. Əziz dinləyicilər, gördüyünüz kimi artıq 30 dəqiqədir mən gözləyirəm. 30 dəqiqə keçdi. Kod yenə gəldi. Deməli kodumuzu yığıq 50 53 646 646. Gəlirlər, baxırlar, faydalanırlar və videonu bəyənməmiş keçirlər. Bu biz bəyənmək bizim reytingimizi qaldırmaq deməkdir. Onu bilin ki, əgər videonu bəyənmirsinizsə də, deməli YouTube bunu yaxşı video kimi saymır. Kin, yəni bu video gəldilər, baxdılar, xoşlarına gəlmədi, çıxdılar, getdilər. Yəni bu belə sayılır. Xahiş edirik ki, videomuzu bəyənəsiniz. Kanalımıza həmin videoya baxarkən kanalımıza abunə olasınız. Videonu sosial şəbəkələrdə paylaşıb bütün dostlarınızı bu kanala çağırasınız ki, burada belə maraqlı videolar çəkib yerləşdirirlər. Biz sizin üçün çalışırıq. Siz də bizim etimadımızı doğruldun ki, bizim kanalımız Azərbaycanda geniş yayılsın. Diqqətinizə görə. Və SC düyməsini basırıq. Gördüyünüz kimi artıq radiomuz açıldı. Sadəcə olaraq bu radionu deyəsən səs yeri işləmir. İşləyir, işləmir, onun dəxli yoxdur. Əsas odur ki, gördüyünüz kimi bu radio açıldı, kodu yığdıq. Həmən koddur. 53646-nı burada yığdıq və SC düyməsini bastıq. Radiomuz artıq açılıbdır. Gördüyünüz kimi bütün düymələr hamısı işləyir. Kanalları çevirir. Sadəcə olaraq bunun səs yeri işləmir bu mikrofonda. Bunu dostlarım vermişdi mənə. Kim baxarsan koduna. Bizimki oldu ki, kodu tapdıq, kodu açdıq. İndi sizə mən nə deyim? Deməli, mən bu radionu mənə gətiriblər həm kodunu açmaq üçün, həm də bu radioya AUX yeri qoşmaq üçün. Gördüyünüz kimi Mercedes avtomobilinin radiosudur, magnetofonudur. Biz buna bu günləri gördüyünüz kimi belə orijinal şunu alıb gətiriblər və belə bir AUX qoşmaq üçün radiomu alıb gətiriblər. Biz buna AUX çıxışı qoşacağıq. AUX çıxışı qoşmalıyıq və bu videonu biz ayrıca çəkəcəyik ki, uzun olmasın, iki video bir arada olmasın. Bu gələn videolarımızda olacaqdır. Onun üçün də kanalımıza abunə olun ki, bu videonu biz yükləyən kimi, bu videonu və digər videolarımızı yükləyən kimi dərhal sizin xəbəriniz olsun ki, biz yeni video yüklədik, baxasız, qaçırmayasız. Bizim belə maraqlı videolarımız çox olacaq. Digər avtomobillər haqqında da radio, magnetofona, AUX yeri olmayan magnetofonlara çıxış yeri qoşacağıq, sizə təqdim edəcəyik. Kanalımıza abunə olun, rəylərinizi, suallarınızı videonun altından bildirin, videonu bəyənin mütləq, çünki bizim videolarımızı baxıram ki, 300, 400, 500 baxış sayı olur, amma videonu bəyənən cəmi cümi 5-10 nəfər olur. Çox sağ olun, gələn çəkilişlərimizə qədər.